Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidməti Çevik Hərəkət Qüvvələrinə həqiqi hərbi xidmətə qəbul elan edir. Havada, suda və quruda çətinliyə meydan oxuyan gəncləri sıralarımıza dəvət edirik. Namizədlər müddətli həqiqi hərbi xidmət keçmiş, yaşı 30-adək, fiziki cəhətdən sağlam, Azərbaycan Respublikasının vətəndaşı olmalıdırlar. Tələblərə cavab verən kişi namizədlər Dövlət Sərhəd Xidmətinin Çevik Hərəkət Qüvvələri Komandanlığına müraciət edə bilərlər. Telefon 055 259 89 49.